Zərdab rayon icra hakimiyyətinin başçısı Lütfəli Babayev iştirak etdiyi məclislərin birində söylədiyi nitqlə gündəmə damğasını vurdu. Sosial şəbəkələrdə Lütfəli Babayevin el şənliyində etdiyi çıxış videosu yayıldı. Video görüntüdə Lütfəli Babayev ölkə başçısı haqqında xoşa gəlməz fikirlər söyləyib. Ola bilsin ki, icra başçısı dediyi kimi düşünmür, lakin mühüm bir vəzifəni tutan şəxsin fikrini düzgün ifadə etmək bacarığı mütləqdir. Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevin diqqət və qayğısı ilə 20% torpaqlarımız işğal altındadır. O günü arzuluyoruz ki, Qarabağda belə gözəl toy şənliklər olsun.